Hər vaxtınız xeyirli olsun dəyərli dostlar, xoş gördük sizləri. Bu günlər biz sizə Xırdalan şəhəri Heydər Əliyev prospektindən hardasa 200-250 metr içəridə bu cür iki otaqlı, kupçalı həyət evimizi çəkib təqdim edirəm. Bax, giriş qapısı oradan həyətidir, bax bura. Bura onun sanitar qovşağıdır. Bura girişdə yataq otağıdır. Yataq otağının pəncərəsi də var. Yəni qonşu divarla hardasa 2 metr məsafədədir. Bax belə əla təmirlidir. Çox gözəl təmir olub. Hazırda yaşayış var. Kupçalıdır. Sənədi kupçadır. Qiyməti münasib bir qiymətdir. Qiyməti 45 min manata. Əla qiymətdir. Bu qiymətə Xırdalanda demək olar ki, evlər az saydadır. Kupçalı evlər ha, yəni kupçalı evlərdən. Pəncərəsi də öz həyətinə baxır. Bax görürsüz orada divarla arasında məsafəsi də var. Bu arada bu evə aiddir. Burada da mətbəxidir. Mətbəx mebel qalacaq, hamam, tualet aksesuarı qalacaq. Yəni 45 min manata. Əşyalı alırsınızsa, yəni əşyalı gəlib özünü söhbət edib qiymətdə cüzi endirim olunacaq. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdaram izlədiyiniz üçün.